11-ci sinif, Unit 6, 11-ci bölmə bölmədir. Yenə definitionlərə baxırıq həmişəki kimi. 1-ci sözümüz bomb at the wisdom. Bomb uh, at vəsətə tutulmaqdır, atəşinə tutulmaqdır, nə isə atəşinə tutulmaq. Uh, nə isə atəşə tutmaq. Baxın, example-ı bayaq firing guns or dropping bombs. Burda A variantında nə? Silahla ə, bomba ilə kimisə atəşə tutmaq deməli düzgün variantımız A variantı da After date is bunçuna qədər deməkdir. A variantına having or including the most recent information, ancaq məlumatları ə, daxil etmək. B də isə deyir ki, ən son xəbərləri barədə xəbərdar olmamaq, ən son xəbərlər barədə xəbərdar olmamaq. Deməli A variantıdır. Up to date, ə, yəni bu günə qədər having or including the most recent information də, yəni ən son məlumatları ə, daxil etmək düzgün variantımız oldu. Burda A variantı. In take ə qəbul edilən məbləğ deməyidi intake qəbul edilən məbləğ the amount of quantity of uh, something being received equivalent the price of something being received intake ə, qəbul edilən məbləğ A variantına uyğundur. Nə isə qəbul olmuş, nə isə yəni kəmiyyəti A variantı düzdür. ki pe noi on, üh, göz üstündə olmaq deməkdir. Burada var necə deyir, diqqət, necə diqqət yetirməmək, amma B variantında deyir ki, watch Samsung keep a little make sure that they are safe or not causing trouble. B variantı doğrudur. Nə isə diqqətlə gözünə süzürsən və əmin olursan ki, onlar təhlükəsizdir və narahatçılığa səbəb yoxdur. constantly adverb demə, daimə, müntəzəm, mütəmadi deməkdir. Um, all the time, yəni bütün vaxt, repeatedly, təkrarən. Düzgün variantımız A-dırsa, not often, irregular, yəni tez-tez olmayanda. Amma hı, constantly mütəmadi deməkdir. Deməli A variantı doğrudur. Addiction bağımlılıqdır, bağımlılıq. Yəni ki, adı deyir göstərilən tibbi xidmət Yəni bir xəstəliyə, zədəyə göstərilən tibbi xidmət. Bədi isə deyir ki, condition or being unable to stop using or doing something as a bit special something harmful. Zərərli bir şeydən qısaca belə mənası belədir ki, zərərli bir şeydən istifadə etməyi dayandıra bilməmək. Yəni vəziyyət eləsən də o şeyə düzgün variantımız onda olar B variantı. Cancium istifadə etmək deməli konsiyem istifadə etmək Burda A variantı doğrudur. Yəni məlumatı qeyb edirsən, sonra oxuyursan, baxırsan, oxuyursan. Düzgün variant adı konsiyem istifadə etmək. Engaging. Bu isə Maraqlandıran demək idi. Pleasant and attracting your interest. Sizin marağınıza cəlb edən, xoş və marağınızı cəlb edən. Düzgün variantımız A variantıdır. B variantında isə not attracting or interests, yəni marağı cəlb etməyən demək. Deməli, A variantı doğrudur burada. De var. A digital audio files that can be taken from the inter internet and played on a computer or a device that you can carry with with you. ki uh, kompüterdə səsləndirilən played on a computer kompüterdə səsləndirilən digital audio, yəni səsləndirilə bilən, daha doğrusu kompüterdə rəqəmsal audio fayl, audio file, audio file də, audio, audio, audio file. and device that you can carry with you has ki, dəsiz onu özünüzlə daşıya biləcəyiniz bir cihazdır. Buna götürəcəyik mətnindən düzgün variant kimi Mətnçənən axtaracağıq bunları. Podkastı, podkast burda deməli podkast olacaq, podkast Azərbaycan adına səslı bloqdur. Bir də olacaq səslı bloq, podkast. De, to impress someone. ö təkmilləşdirməkdir, zənginləşdirməkdir. buna da uyğun mətndən götürəcəyik. inshafetdirməkdir, inroid. inroids zənginləşdirmək, iki yazacağı inroid. to want someone nə isə istəməkdir. buna uyğun mətndən götürəcəyik want someone a desire, desireni götürəcəyik. Nə istəmək deməkdir? Yəni arzulamaq, istəmək. Deməni üçdə oldu desire. Ola bilər pissyası, amma üçdə bildik ki, desiredə də. 3-də aşağıda yazacam. Çünki burada bir az pis alındı. 3-də qoyacaq dizay. Dizay. Sonra 4-ə baxaq, 4 dənə qoya bilərik. 4-də the state of being addicted to someone, nəyəsə bağımlıq, bir şeyə alüdə olmaq vəziyyəti, yəni o da mətnin içində dependence olmalıdır. Dependence. Dependence burada var. Deməli buraya qoyaq hərflərlə A variantı. Dəpendansiya, yəni A. A variantı buraya qoydum 4-ə. Sonra 5-ə baxaq nə qoya bilər. The way that something is done or happens. Uh, bu nə deməkdir? Yəni ki, state of being a, yox. The way that something is done or happens, ehm, um, hansı ki, baş verən nəyinsə bir tərz, bir yol. Bu mannerdir. Manner e, nə deməkdir? Yəni davranış, davranış, yəni hər hansı bir fərdin bir situasiya qarşısındakı total total e, daha doğrusu total bir reaksiyasıdır. Belədir. Azərbaycanda da total bir reaksiyadır. The way that something is done or happen. Nəsə edilən, baş verən nəsə. Buna gətirəcək manner. Manner görə hansı variantdadır? Mənər burada verilib amma qarşısına hərf qoyulmayıb. Mənər. Deməli 5-ə götürük mənər, davranış demək idi mənər. 5 də mənər oldu. 6-ya baxaq. 6-dasa ev web page or screen that update of font shows the latest news or information son xəbərləri məlumatlar göstərmək üçün tez-tez yenilənən veb səhifədə buna da news feed qoyacağıq. News feed mətnin içində var bu news feed. News feed. Xəbərlər deməyidi news feed. Burada var mətnin içərisində. Buna qoyacağıq news feed. Altında news feed. Deməli bu səhifə tamamlandı. Biz 134 də 134-də tapşırıq olmalıdı, ona da baxaq. A song with a loud energetic uh, beat that is good for dancing to. Burada deyir ki, rəqs etmək üçün is good for faydalı olan. A lot energetic beat nədir? E, yüksək enerjili, ritimli mahnı deməkdir. Buna da gedəcək uh, banger. Banger, bir də bängədir. Altdan yasamda səliqəli gəlir bängür. Bir də olacaq bängə. Banger. Bängə. Bängə oxunur bu. Uh, həvəsə gətirən musiqi. Tərcüməsi Azərbaycan dilində həvəsə gətirən musiqi bängə. İçə baxaq. Stepan Shmentkivom by a court. Məhkəmə tərəfindən verilən cəza. O da sentence-i. İkinin tərcüməsi sentence olacaq. Bəça baxırıq. 3-də prison, həbsxanada ona jail uyğundur. Jail. Sonra 4-ə baxaq. 4-də to record accurately in words or pictures bunu dəqiq qeyd etmək sözlərdə şəkillərdə nəsə dəqiq qeyd etmək bu captchadır. Captcha mənasında əsir almaqdır, ələ keçirməkdir, cazib etməkdir, al etməkdir, qeyd etməkdir. Captcha. Kəpçə, dörddə captchadır. Sonra 5-ə baxaq. 5-də uh, very attractive and easy to feel love for. Uh, Burda nədir? Burda çox asan, cəlbedici sevgini hiss etmək. Very attractive and easy to feel love for. Bu da adorabledır, adorabledır, adorable. Iran ediciliği demeydi. Adorable Qaldı Altı. To get a big applause from an audience. Bir hak. Highly successful. Uh, tam aşırıcılardan büyük alkış almak da gedəcək. Break down the house. Break down the house ne demeydi? Büyük alkış toplamak. Break down deytdam t house nəhayət getəsən bizim 6-cı bölümümüz burada sona yetir 11-ci sinifin 6-cı bölmə. Ha bununla da biz kitabı tamamlanmış oldu definition yəni bölməsin.